Salam hörmətli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir, Köhnə Bazarın qarşısında, Kristal Abşeron yaşayış kompleksində. İki otağa düzəlmə mənzildir. Gördüyünüz bütün əşyalarla birlikdə satılır. Hazır mənzildə 350 manata kirayə üçün qalır. Mənzil yerləşir 7 mərtəbəli binanın 7-ci mərtəbəsində. Bura mənzilin mətbəxidir. Bura mənzilin dəhliz hissəsidir. Burada sanitar qovşaq yerləşir. Tam yaşayışlı binadır, qaz, su, işıq fasiləsizdir. İşlək lifti var. Sənədi kupçadır. Bura mənzilin yataq otağıdır. Yataq otağının qarşısında açıq balkonu var. Xırdalanın tam mərkəzində Köhnə Bazarın qarşısında yerləşir. Hazır 350 manatdan kirayə üçün qalır evdə. Qiymət açıqlama bölməsində qeyd ediləcək. Bura mənzilin giriş qapısıdır. Ətraflı məlumat əldə etmək istəsəz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Sağ olun.